Salam aleykum. YouTube kanalımı izleyiciləri. Dostlar, Saça belə bir həyətə evi çıxıb. Bu evi təqdim etməzdən əvvəl sizin rahatlığınız üçün ola bilər də indi sosial şəbəkələrdə TikTok hərdən birdən bağlanır, VPN-dən girir, bir də öz YouTube-da da belə gəldi. Bunları nəzərə alaraq biz WhatsApp kanalı açmışıq. WhatsApp kanalı nədir? WhatsApp kanalında biz evlər yerləşdirəcəyik. Elə ən birincisi nə ev çıxdı, ən birinci ora yerləşdirəcəyik. Siz də girəcəksiniz o kanala, baxacaqsınız evlərə. Evi götürə bilsən qəşəng düşür. Hə. Dostlar, bir dənə uzat böyük düşsün o şey. Dostlar, WhatsApp kanalı açmışıq. WhatsApp kanalımıza takip atın. WhatsApp kanalımızın da linkini bu videonun altında koment yeri var. Oraya yerləşdirəcəm. Ora daxil olasınız, takip atacaqsınız kanalımıza və salam. Kanalda biz nə paylaşdıq, neynədi? Sizə hər dəqiqədə WhatsApp kimi bildiriş gəlməyəcək. Heç nə gəlməyəcək. Sizin özünüz istədiyiniz vaxt bizim kanala daxil olacaqsınız. Orada baxacaqsınız evlərə. Yəni, avtomatik siz takip olan kimi sizin bildirişlər, yəni, səssizə alınır. Yəni, biz nə paylaşdıq, neynəməliyik? Yəni, sizin beyniniz gelməyəcək də. Yəni, narahat olmayacaqsınız. Bu bir. İkinci məsələ. Takip attınız. Sizin nömrənizi nə biz görəcəyik? Nə siz bizim nömrəmizi görəcəksiniz, nə biz sizə yaza biləcəyik, nə siz bizə yaza biləcəksiniz. Siz ancaq, yəni evlər kimə maraqlıdır, o evlərə baxacaq. Heç nə yaza bilməyəcəksiniz. Heç nə yaza bilməyəcəksiniz. Nə də ki, sizin nömrəni bizim başqa takipçilər heç kim görməyəcək. Tam gizli şəkildədir. Bunu biz özümüz eləmirik, bunu WhatsApp-ın özü eləyib. Tam gizli şəkildədir. Nəysə, dostlar, bu ev 3 sotun içindədir. 4 otaqdır, 6 qaraj və köməkçi otaqlardan ibarətdir. Betonu var, kəməri var, tikilişində bahalı materiallardan istifadə olunub. Gəl yavaş-yavaş. Həyətində əkin-əkmək üçün yerlər də görürsünüz özünüz. Bulağına kimi var, su bulağına kimi. Deməli, dostlar, bura evin altının ayaq yolusudur. Böyük də, geniş də. O birilər kimi bap balcı qoymurlar. Adam tualetə girəndə ürəyi sıxılır. Bura evin qarajıdır. Cip rahat girib çıxır. Qarajından köməkçi otaqlarına getmək üçün yer var. Bir dənə buradan elə belə götürsün, bir dənə çəkik nə var. Bütün pəncərələr zaten hər bir şey var. Evin də həyətinə dostlar 7-8 dənə, bəlkə də 9 dənə maşın yerləşir. Götürsən, magistral yolla arası 50 metrdir. Qapısı hamısı dükbədüzdür. İnternet xəttimiz var. Onu çəkə bilərsən o turbanı. Çəkirsən. Ayşə, o turbanı çəksin. İnternet xəttimiz var dostlar. Evin arxasına keçmək üçün evin sol tərəfindən yer saxlanılıb. Bu tutacaqlar balyans deyil. Bunlar möhkəm dəmirdəndir. Yəni xalça asılır, balyansları üçün asılırlar. Götürəndə balyansdan heç nə qalmır. Amma bu möhkəm dəmirdir. Yəni qırılmaq söhbəti yoxdur. Daxil olaq evimizə də yazılır ki, zəhmət olmasın. İçəri ayaqqabı ilə girməyin. Biz içəri ayaqqabı ilə giririk, amma soyunuruq. Burada da neçə cür istəsən, nə cür istəsən, rəngbərəng şəkillərimiz var. Ürəyimiz hansını istədi, giyinirik, evi təqdim edirik. Dostlar, bura evin koridorudur, geniş koridoru var. Qapılar al qapılardır, rəsiyyə qapılarıdır. Zərbəyə davamlı, budara davamlı, hər şeyə davamlı. Minəm bunu çək. Bu qapılar dostlar, dediyim kimi, o birinci yataq otağı yadımdan çıxdı. Qapıları ilişdim biraz. Qapıların kraskaları şey kraskasıdır. Maşın kraskasıdır. Bu evimizin ikinci yataq otağıdır. Dostlar, evimizin heç bir yataq otağının pəncərəsi divara baxmır. Bura evin üçüncü yataq otağıdır. Buranı da çək. Evdə üç yataq otağı var. Bir zal var. İndi isə sizə hamam tualeti göstərim. Sonra qalıqdan da göstərəcəm. Şeylər bu var. Bu var, bu var. Su yaşın su gəlir. Unitazı var. Hər bir şey var da yəni. Bura dostlar evinin mətbəxidir. Mətbəxinin gözəl pəncərəsi var. Şəbəkə pəncərələrdir. Dostlar, buraysa evimizin zalıdır. Çox gözəl zalı var, pəncərələr, şəbəkədir. Bir də oradan bir fırfır gəl, mən evi haqqında danışayım. Dostlar, evimiz yerləşir Savalan qəsəbəsində. Qiyməti 107 min. Sənəd nədir? Sənəd də bələdiyyədir. Qəşəng də sənəddir. Alın, razı qalın dostlar. Bundan o tərəfə ev yoxdur. Xəstəxana yanında, market yanında, aptek yanında, sonra nə var? Məktəb, bağça, hər bir şey var da bir sözlə.